Mart ayından etibarən Azərbaycanda koronavirus pandemiyası ile əlaqədar olaraq xüsusi karantin rejimi tətbiq olunmağa başlayıb. Ayrı-ayrı vaxtlarda bunu sərt karantin rejimi əvəz edib və məhdudiyyətlər çoxalıb. Uzun müddətdir ki, bir çox yaşayış obyektləri və müəssisələr fəaliyyət göstərmir. Əksər vətəndaşlar yaşayış yerlərini yalnız SMS icazə ilə tərk edə bilir. Metronun fəaliyyəti dayandırılıb, rayonlara gediş-gəliş məhdudlaşdırılıb və indiyə də karantin rejimini pozmaqda təqsirli bilinən 10 minlərlə sürücü və piyada cərimələnib. Pandemiya ilə mübarizədə bu qədər sərt karantin rejiminə ehtiyac varmı? Niyə də fikirlər var ki, İcbari karantin rejimi lazım deyil. İzah edirik. Karantin rejimi ilə əlaqədar məhdudiyyətlər və yumşaldılmalar haqqında qərarları Nazirlər Kabineti yanında operativ qərargah qəbul edir. Qərargah görülən bütün bu tədbirləri virusun qarşısını almağa çalışmaqla əsaslandırır. Hüquqşünas Səməd Rəhimli isə hesab edir ki, pandemiya ilə mübarizə üçün icbari karantin rejiminə ehtiyac yoxdur. Hüquqşünasın fikrincə, karantin rejimi insan azadlıqlarını kifayət qədər azaldır. Ona görə də bunun tətbiqi ciddi əsaslandırılmalıdır. Hazırki vəziyyətdə isə karantin üçün ciddi elmi əsas yoxdur. Çünki virusun infeksiya öldürücülük nisbəti aşağıdır. Kəskin respirator infeksiyalarına bağlı də formalaşmış təcrübədə, yəni karantin hansı hallarda tətbiq edilir məsələsinə dair müəyyən meyarlar var və orada müəyyən kateqoriyalaşdırma aparılır ki, 1-ci və 5-ci kateqoriyaya uyğun olaraq infeksiyanın dərəcəsi nəzərə alınır və ona uyğun addımlar atılır. Hal-hazırda yəni bununla bağlı formalaşmış 5 kriteriyada indiki infeksiya öldürücülük faizi və eləcə də hadisə öldürücülük faizi 0,2 və 0,6% arasında dəyişdiyini bayaq qeyd elədim. Yəni ümumiyyətcə götürdükdə hadisə öldürücü faizi isə 0,4, 0,6 və ya 8 arası dəyişir. Bu faizlər 2-ci və 3-cü kateqoriyaya düşür və 2-ci, 3-cü kateqoriyada karantin tətbiq edilməsi nəzərdə tutulmur və ya karantin 14 gün müddətində tətbiq edilməsi nəzərdə tutulur. Hal-hazırda isə biz görürük ki, dünya səviyyəsində bir karantin tətbiq olunur və bu karantin Çin modeli, yəni Çində olan totalitar təcrübə əsasında tətbiq edilir. Səməd Rəhimli deyir ki, həmin Çin modeli azadlıq prezumpsiyasına ziddir. Həmçinin Azərbaycanda vətəndaşın öz yaşayış yerini yalnız SMS icazə ilə tərk etməsi də onların hərəkət azadlığının pozulması hesab oluna bilər. Liberal demokratiyaların əsası azadlıq prezumpsiyası üstündə qurulub və azadlıq prezumpsiyasına görə əgər məhdudiyyətin verəcəyi ziyan onun səbəb olacağı xeyirdən daha pisdirsə də onda tətbiq edilməməlidir. Yəni bu pragmatiklik baxımından azadlıq prezumpsiyası təməl olaraq onu deyir ki, azadlığa qoyulan məhdudiyyət əsaslandırılmalıdır. Hal-hazırda yoluxucu xəstəliyi ilə bağlı yalanmış fövqəladə vəziyyətdə də bu əsaslandırılmalıdır ki, bu kifayət qədər təhlükəlidir. Lakin infeksiya öldürücülük faizi və hadisə öldürücülük faizi nisbətlərini nəzərə aldıqda biz görürük ki, infeksiya öldürücülük və hadisə öldürücülük faizi aşağıdır və ənənəvi yoluxucu xəstəliklərlə mübarizə təcrübəsində 2-ci, 3-cü kateqoriyadır ki, orada da uzun müddətli karantin nəzərdə tutulmayıb və yaxud da uzun müddətli karantin nəzərdə tutulmayıbdır. Yəni belə çıxır ki, karantin rejimi ümumiyyətlə tətbiq edilməməli idi. Xeyr, tətbiq edilməli idi. Lakin Azərbaycandakı kimi 5 aya yaxın yox. Ümumiyyətcə karantin tətbiq edilməsinə zərurət yox idi. Mart ayında 2 həftəlik bir karantin tətbiq oluna bilərdi. Mart-aprel aylarında ki, vəziyyət aydınlaşsın. Onun üçün ən çox zərurət vardı. Onun xaricində isə o dövrdən sonra, nə də ki, indi hal-hazırda karantin tətbiqinə ehtiyac yoxdur. Burada yəni biz onu həmçinin nəzərdə tutmuruq ki, yəni xəstəliyə yoluxmuş şəxslərə tibbi yardım edilməməlidir. Edilməlidir. Lazımi bütün tibbi yardımlar edilməlidir. Lakin ümumi ölkə üzrə karantin tətbiqi üçün infeksiyonologiya və eləcə də epidemiyalarına bağlı mövcud ənənəvi təcrübəni nəzərə aldıqda, yəni karantin tətbiqi üçün elmi əsaslar yaranmışdır. Bəs icbari karantinin vura biləcəyi ziyanlar nədir? Karantinə görə işini və qazancını itirməklə yanaşı insanlar həm də yaxşı qidalanmamaq və stres faktoru ilə üzləşir. Bu da onların immun sisteminə mənfi təsir edir. Teleqraf yazır ki, hətta proqnozlara görə aclıqdan ölən uşaqların sayı da arta bilər. Ayrı-ayrı ölkələrin statistikalarına görə depressiya, intihar, məişət zorakılığı halları da çoxalır. Xeyli sayda insan isə digər xəstəliklərinin müalicəsinə ehtiyac olduğu halda virusa yoluxmaq qorxusundan həkimə getmir. Bu isə xüsusən də xərçəng xəstələrində daha neqativ hallara və ölmə yol açır.